Az o buraya gələ bilməz, başa düşdün? Ha sən nədən qorxursan? Onlar sənə iş eləyə bilməz. Mən bu işin axırına kimi gedəcəm. Bugün burada danışarsın, sabah içəri keçərsin, sonra da yerləşərsin evə. Gedib Murada öyrədib, şantaj yoluna gətirir də bizi bura. Oğlun getdi, Tural getdi, ürəyi istədiyi kimi hərəkət edirsən. Mən icazə verən deyiləm, sümüzər çıxsın, getsin o xarabaya.